Herkese selam. Bugün deri zarar ve Hevhez kaydasını geçeceğiz. Bunlar her ikisini eyni anda, eyni ders için planlamamın sebebi her ikisinin tercümesi var, vardır demektir. Sadece arasındaki fark oldu ki, deri zarar kaydası ümumi neyse bir şey vardır diyende deri. Mesela bir ev var, evde dört otaq var. Hevhez ise şəxslərə göre değişir. Mesela benim bir bacım var, onun qardaşı var. Bu şəxsə məxsusluqdur sırf. Ona görə biz bu kimi hallarda have-has-dən istifadə edirik. Və have-has qaydası bir var Amerikanlarda, bir də var ki British-lərdə. Yəni bunlar arasında fərqlidir. İndi ilk olaraq British-i izah edeyim, sonra Amerikanı. Təsdiqində have və has-dən sonra got artırılır. He, she, it şəxsi vəzihlərində bunların içinde has işlenir o mənasında. He, she, it. Bunların yerine mesela oğlanın, kadının ya da ki heyvanın adı olabilir. Bunlar da has işlenir. Daha sonra got artırılır. Diğerlerinde ise I, you, we, they. Bunlar da have sonra got artırılır. Have got. Kısaldılmasında ise I've got. Yani h a yazılışı ihsara düştü, apostrof artırıldı. I've got, you've got, she, he, it de ise has'daki yani ilk iki harf düştü. Sadece kalır she's got, he's got, it's got. We ile they'de de yine burada dediğimiz kimi sadece we hissesi kalır. Bu təsdiq idi. Gəlin baxın inkarına. İnkarında I haven't got. Daha doğrusu haven't got kısaldılmışıdır. I have not got. Birinci have'den sonra not gelir. Veyahut burada he, she, it şəxsi vəzihlərində has'dan sonra not gelir. Daha sonra got gelir. Kısaldılmasında notdakı o düşür. Have ve has'e birləşik yazılır. Hasn't, haven't bu şekilde. Interrogative yani sual formasında ise have ile has evvele geçir, got kalır şəxsi vəziyyindən sonraya. Have I got a car? Mənim bir maşınım var. Yes, I have. Hə, mənim varımdır. Ya da no, I haven't. Yox, mənim yoxumdur. Deməli, biz burada tekrar yol vermirik. Məsələn, car sözünü yeniden yazmırıq. Sadəcə yes, I have. No, I haven't. Bu şekilde kısaca deyirik. Sual veririk. Sənə sual verəndə sənin maşının var mı? Qayıdıb mən deyə cavab verəcəyik. Yes, I have. No, I haven't. Bu eynidir. He, she, it də has əvvələ keçmişdi və bunun da cavabını verəndə yes, he, she, it hansısa biri sonra has işlənir. Yəni have yox, has işlənir. Çünki sualında da zaten has-lə idi. Cavabına no, he, she, it hasn't. Belə. We ilə deydə də əvvəlinə have keçdi, sonra got. Have we got English books? Bizim ingilis dili kitablarımız var. Yes, we have. Hə, bizim varımızdır. No, we haven't. Yox, bizim yoxumuzdur. Bu qaydayla sualı düzəlir. İndi American forması, yəni Amerikalılarda affirmative təsdiqində, bax, got var, işlənmir. He, she, it də has-dir, digərlərində have-dir. Bu olduğu kimidir. Sadəcə fərqli məqamı sual və inkarıdır. Sualında I, you, we deyib. Bunlarda don't have olaraq işlənir. Don't işlən. Yəni, bayaq haven't got işlənmişdi. Burada don't have. He, she, it də isə doesn't have. Deməli, nə edirik? Sual və inkarında has deyilən bir şeydən istifadə eləmirik. Sadəcə digər şəxsi vəzihlərində don't idisə, he, she, it də doesn't olur. Doesn't have. Sualında I, you, we, you deyib. Bax, bunlarda do əvvələ keçir. Şəxsi vəzihindən sonra have işlənir. He, she, it də şəxsi vəzihindən əvvələ does keçir. Buradakı da have olaraq yazılır. Has deyil, have. Does he have? Onun varıdır. Cevabında yes he does deyirik ya da no he doesn't. Yani have'den istifadə eləmirik. Have has'de sualına cevap verende Amerikanlara göre yes I do deyirik. Do you have'den sual verende mesela do you have car? Senin maşının var. Yes I do deyirik. No I don't ya da yox yoxumdur.
He, she, it'te de does'dan istifade edirik. Yine have'den ya da has'den değil. Bunlarda da eyni qaydayla. İndi gəlin baxaq. There is, there are. Ümumi de demişdik bayaq. There is təklərlə işlənir. Hər hansısa bir, məsələn, bir məktəb varsa, there is a school deyirik. Bir də ki, sayıla bilməyənlərlə işlənir. Tək və sayıla bilməyən. Sayıla bilməyəni də bundan əvvəlki videoda izah eləmişdim. Sayıla bilməyənlər hansı ki, süd, su, çay və yaxud fənn adları, ümumi bütün fənn adları sayıla bilməyənlərdir. İndi bura misallar yazmışıq. There is a cat, bir pişik var. Bunun inkarında izdən sonra bir not artırıq. Ya istəyirsiniz ayrıca yazın, ya da birləşdirin, o ixtisara düşsün, apostrof artırın. There isn't a cat. Pişik yoxdur. Burada there is var mənasında, there isn't yoxdur mənasında. Sualında da is əvvələ keçir. Is there a cat? Pişik var mı? Ümumiyyətlə. Cavabında da cat sözünü yazmadan yes, there is, hə, var, ya da yox, yoxdur. Yox, no, there isn't da yoxdur. Süd sözü sayıla bilməyəndə deyə there is işlətdik. There is milk, süd var, there isn't milk, süd yoxdur. Is there milk, süd var mı? Yes, there is, dirik, hə, var, ya da yox, yoxdur, no, there isn't. There are isə cəmlərlə işlənir. Cəm hansılardır? Keçən dərs izah elədik. Sonuna s və ya s şəkilsini əlavə etdiklərimiz və yaxud kökündən dəyişən children sözündə istifadə edə bilər uşaqlar. Ona deyirik ki, there are books, kitablar var. There are children, uşaqlar var. Yoxdur demək üçün, əgər burada cəmdirsə, there aren't işlədirik. Tək idi, there isn't işlətmişdik. Sualında isə are əvvələ keçir. Are there books, kitablar var mı? Cavabını da are-la veririk yenə. Yes, there are, no, there aren't. Bu qayda ilə ümid edirəm başa düşdünüz. Nəsə sualınız olsa yorumlarda yazın, cavablayım. İndi iki dənə çalışma qoymuşam bura. Baxın, bu ümumidir. Sinifdə kitab, dəftər, parta, pəncərə, qapı ya da ki yazı masası falan bunları soruşur. Biz baxırıq, əgər bir dənədirsə, there is, çoxdursa, iki və ya ikidən daha artıqsa, o zaman there are qoyuruq. Məsələn, there is a teacher in the classroom. Sinifdə bir müəllim var. Və müəllim kiməsə məxsus deyil ki, ona görə biz have, has-dən deyil, there is-dən istifadə edirik. Birdən olduğuna görə there is işlətdik. A blackboard, yenə bir qara lövhə var. Məsələn, two windows, iki dənə pəncərə var, şəkildə də var. İki dənə pəncərə varsa artıq bura qoymalıyıq, there are. There are two windows in the classroom. Bu digəri isə have, has qaydasına aiddir. Çünki burada sırf şəxslər verilir. Ona görə have ya da has-dən istifadə edirik. Hər birini təsdiq edəcəyik, 10 dənə verilib. You-nan have işləndiyinə görə have got qoyub. İstəsəniz Amerikanla işlətsəniz, got-u ixtisar da eləyə bilərsiniz. Bu dərsimiz də bu qədər. Ümid edirəm sizin üçün anlaşılır oldu, aydın oldu və sizə dərslərimizdə kömək eləyər. Sağ olun.